Hoş geldiniz. Benim ilk videomdu. Ayda. Şey oldu ne? Heyecanlandım. Neyse boştan çekeceğim. Kanalımıza selam dostlar. Kanalıma ve videoma hoş geldiniz. Bu benim ilk videomdu. Çok heyecanlanıyorum. Bu videomda ne yiyeceğiz? Like atmayı unutmayın. Ve yorum atmayı unutmayın. Bugün sizlerle beraber benim TikTok sayfam var ve o TikTok sayfamda videolarıma tepki videosu çekeceğim. Yani hansı yaxşı olup hansı yaxşı olmadığını seçeceğim. Neyse videomuza keçeyim. Ama videomuza keçmemişten önce mənim buradan TikTok sayfamda görürsünüz. TikTok sayfamdan da takip etmeyi unutmayın. Elisi ilk videomuza keçeyim. Arkamızdan biraz daha konuşun da namımız yürüsün. Sevdiklerimden biridir ve bunu yakınlıkta koymuşam. İşte bu videonu beğenmem. Yani beğenmediğim video yoktu. Neyse ikinci videomuza bakaq. Ha dostlar bu videonun da hikayesini anladım. Bu videonun kardeşim çekip demişti ben de video çekeceğim Axırda bir video çekti Güllere ait. Bu videonu sevmirəm. Silmek istedim ama like çok olduğuna göre sağlamı çoktu. Neyse danışamadım. Ben dostlar üçüncü videomuzu da kulaklıklarımla video çekmek istemiştim ve çekmiştim. Çok beğenirim bu videonu. Gördüğünüz gibi dostlar bu videoda mən değişim videosu eləmişim. Bu videosunu çok əmək vermişim ve en sevdiğim videolarından biridir. Yani yorum kısa olacak. Öyleyse 5. videomuza keçelim. Kardeş sen Allah 50 qəpik nəzir ver. Yoxumdu. 20 qəpik ver. Yoxdu. 10 qəpik ver. O da yoxdu. O da yoxdu, gəl otur bir yerdə dilənək. Hə dostlar, bu videomuzda da əslində mən yoxam, mən çəkmişəm bu videonu. Ən sevdiyim videolardan bu da biridir. Burada dilənçi rolu var. Yəni ki, gülməli belə komedi videolarda. Əslində mən bütün videolarıma əziyyət verirəm. Yəni çalışıram ki, gülməli olsun, gözəl olsun. Bu da həmçinin onlar kimi çox gözəldir. O zaman 6-cı videomuz. Gəl. Alo, salon, asansörde qaldıq ya. Sevdiklerimin içerisindedir. Bu videoda böyle bir akım var idi. Alo sanırım asansörde kaldık ya. Baba! Ve onu da konuşumuzla çekmiştim. Çok gülmeldi. Bu videoda çok yaxşı tutmuştu. Bu videonun da esas yani yaxşı tutmağının sebebi kardeşimdir. Baxın bu. Bu senaryo elə bil ki tokur belə. Ne kadar komik. Bir sonraki videomuza baxaq. Komedi videomuza. Ağzını masızlatma, adam kimi yiyor onu. Bəsli deyirəm, ağzını masızlatma. Yaxşı eləm. Mama, küçüğünə bax, mənim aşıqma ağzını masızladın şanına. Nədir yenə it kimi bir-birinizi yiyirsiniz, ayə? Sən o qıza yaman çiçirsən, ha? Qoy dədən gəlsin eləmə, sən yaman qudurmuşsan. Komedi bir videolardan biridir ve bunu da en çok sevirəm, yani en çok sevdiklerimin içerisindedir. Hə dostlar, yerimi değiştirdim ama yine de videomuzu devam edirik. Sonraki videomuzu da eləsi izləyək. Gördüğünüz kimi bu videoda vətənə ait bir videodur. Bu videoda da çox əmək vermişim. O videoları editləməkdə, bayrağı belə açanda, yəni eyni yerdən olsun. Neyse ki, çoxlu əməklər vermişim.
bir çox da like alıb, məncə əməyimə dəyər. Elə isə digər videomuza keçək. Gorilla stomping in the zoo. Check the vocals animal is getting right. Hey dostlar, gördüğünüz kimi bu videoda değişim videosudur. Böyle bir akım vardı, böyle ayakkabını aldım, böyle atıbım ayağımla böyle tutusturup, yani böyle paltar değişirdi. Değişim videoları ben ümumiyyətli kanalımda çok istifadə edirəm. Bu arada TikTok sayfam da burada var. TikTok'da mənə təqib eləməyi unutmayın. Bu videoda həddən artıq çox əmək vermişdim. Yəni, əməyim də qarşılığa axır ki, aldım. Elə isə digər dəyişim videosunu keçir. Elə isə digərinə keçir. Bu dəyişim video bugünə kimi ən çox həm dəyişim, həm də ən əziyyət çəkdiyim videolardan biridir. Elə isə izləyək. Gördüyünüz kimi burada da çox ama çox əmək vermişəm. Videonuzda həqiqətən çox bəyənirəm. Bura bir dənə like deyil. Buradan. Hər yandan like edirəm. Elə isə bir sonraki videomuza keçək. Videoda belədir. Əslində bu video yəni çox bir əmək verməmişəm, həm də düzgün tutuşduramamışam. Amma bu video TikTokumda ən çox like alan videoydu. Like alan və baxış alan videoydu. Baxışı bu qədər. Gün bir bəyəni gəlirdi. Like-ı bu qədər. Nəysə ki, çox like gəlmişdi və ən çox izlənən videomuydu. Bu videoda məncə hoverboard-ıma görə çox izlənmiş. Belə, ya da orta like. Abunə olun və like atmayı unutmayın. Əgər bu videolardan daha çox gəlməsini istəyirsinizsə, videonu bəyənin və yorumlarda yazın. Salamat qalın.